Ve mübariz göğüşlü birbaşa bağlantıda bizi gözlüyür, mən bilən, eğer gözlüyorsa suallarımızı ünvanlamaq istəyirdi. Mübariz Bey, bugün bir neçə açıqlama oldu Azərbaycanın lokal xarakterli antiterror tədbirləri ilə bağlı. Fransadan açıqlama geldi, Almanya'dan açıqlama geldi, Belçika'dan açıqlama geldi. Bir sıra açıqlamalar oldu, hətta Birleşmiş Ştatların dövlət katibinin də bir fikri oldu. Bu baxımdan Azərbaycana dediler ki, lokal karakterli antiterror tədbirləri dayanmalıdır. Sülh danışıqları bu formada devam etdirilməlidir. Bir vacib detal da var idi. Xatırlayan kimi onu sizinle bölüşeceğim. BMT'nin Təhlükəsizlik Şurasının iclasından söhbət gedir. Fransa ve Almanya təşəbbüs göstərirlər ki, ayın 21-də BMT'nin Təhlükəsizlik Şurasının iclası keçirilsin. Məhz sözü gedən məsələ ilə bağlı. İstəklərinə nə dərəcədə nail olacaqlar və bu iclas sizcə baş tutacaq mı? Baş tutsa belə hansı effekti verəcək? Mən hesab edirəm ki, Fransanın və çox təəssüf edirəm ki, Almanya'da Fransanın bu avantürasına qoşulur. Fransa və Almanya cütlüyünün BMT Təhlükəsizlik Şurasının toplantısını çağırmaq, əgər toplantı keçirlərsə orada Azərbaycana qarşı hər hansısa bir qərarların qəbul olunmasına nail olmaq cəhdləri iflasa uğrayacaqdır. Biz 44 günlük müharibədə də Fransanın belə bir cəhdini, çalışmasını görmüşdük. O zaman da iflasa uğramışdı. Bir neçə həftə bundan əvvəl də biz Fransanın bu cəhdini gördük. Ümumiyyətlə bir abırçılıqla bitdi. Yəni Fransanın bu çalışmaları. Çünki BMT Təhlükəsizlik Şurasında hətta müraciət belə qəbul olunmadı. Yəni hər hansısa bir sənəd belə orada qəbul olunmadı. Mən düşünürdüm ki, bu hadisələrdən sonra Fransa, onun prezidenti Macron yəqin ki, bir dərs götürərlər özlərinə və bu avantürist davranışlardan əl çəkərlər. Amma təəssüf ki, Fransa Ermənistandan, Paşinyandan çox Qarabağdakı separatçıların belə deyək, canlanması üçün, onların dirçəlməsi üçün cəhdlər göstərir, çalışmalar göstərir. Bu mənada da BMT Təhlükəsizlik Şurasının növbəti toplantısının baş tutması və orada Azərbaycana qarşı hər hansısa bir qərarın mı, sanksiyanın mı qəbul olunmasını mən inanmıram, gözləmirəm. Çünki dünya belə deyək, nizamına, dünyada ədalətin qorunmasına, beynəlxalq hüququn qorunmasına təkcə Fransa və Almanya kimi dövlətlər deyil, eyni zamanda Britaniya, Rusiya, Çin, Amerika və s. kimi yəni böyük dövlətlər də var ki, BMT Təhlükəsizlik Şurasının üzvü olan və onlar da hər halda düşünürəm ki, ədalətli mövqədən çıxış edəcəklər. Xüsusən Rusiyanın, Çinin bu məsələlərdə bitərəf qalacaqlarına mən güman eləyirəm və yaxud da ki, ümumiyyətlə Azərbaycanın haqq işini dəstəkləyə bilərlər. Bu mənada mən Fransanın bu cəhdlərinin mənasız və növbəti bir avantürist cəhd olaraq iflasa uğrayacağını gözləyirəm. Bariz Bey, teşekkürler size. Gece vaxtı suallarımızı cavablandırdığınıza göre. Qeyd eləyək ki, siyasi şərhçi Mübariz Göyüşlü ilə danışdıq birbaşa bağlantıda.